Sema çölə çıxıb mələ ilə söhbət edir. Məlum olur ki, onun yadına keçmiş sevgilisi düşüb. Əslində keçmiş sevgilisi Fermanın Facebook səhifəsində yazdığı şərhlərlə mələyi istər-istəməz onun haqqında düşünməyə sövq edib. Dur, gəlmişim, öfürdən görüb yazıb. Özü, fikir ver, həmişə ölmüş, yatmış hissləri bu yatdı. Onu yazmağı mən gözləmirdim de onu yazmağı. Adını, familiyasını bilirəm axı Facebookda. Nəsıl Abbasov deyəndə bir aparıcı mənə baxdı, gördü ki, nəsə dəyişiyi oldu yüzündə də. Şeirə o yazmışdı da sənə. Yox, şeir yazmamışdı. Şeir yazmışdı, Rəsul Abbasov tərəfindən sənə şeir. Rəsul Abbasov şey yazmışdı mənə, adı nədir? Demişdi ki, onda Söralı yanında olsaydı. Hə də, sonra da şeir yazmışdı. Ən gözəl hədiyyənin əvvim alardım. Sonra o günlər Rəşadı yazmışdı ki, qıza niyə şər atır, sonra sən sevgi etiraf eləməyib. Bir dəfə Nərmin cavab vermişdi ona, Ferman Mələyi, nə bilim nə, Nərmin də qalib demişdi ki, zəhmət olmasa keçin qeydiyyatlardan, kastinglərdən durun, gəlin bura Mələyi şeytan olmaqını görün. Bəzən Mələyi, Allah haqqı, belə olanda otururam səhər səhərdən axşamı qulaq asmaq istəyirəm, amma bəzən şeytanlığını tutanda deyirəm, ay Allah, bu qızı yenə şeytanlığı tutdu, heç yaxına da gəlmək istəmirəm. Şeytanlığı mı nə edirsən, Azəmə? Şıltaqlığı mı? Şıltaqlığı eləmirsən, şıltaqlığı eləsən dərd yarı. Necə? Nə bilim, bəzən kəskin söz cavabların olur.